Hər kəsə salam. Bugünkü mövzumuz avtomobil alan hər kəsi maraqlandıran bir mövzu olacaq. Mövzumuz ondan ibarətdir ki, dizel mühərrik avtomobil daha üstündür, yoxsa benzinli mühərrik və bunlar arasındakı fərqlər nədir? Hansını seçməliyik? Buna görə də bugünkü qonağımız bizim Samir ustadır. Salam Samir usta. İnsanları düşündürən bəzi suallar var. Məsələn, ilk olaraq başlayaq belə bir sualdan ki, dizel mühərriklə benzin mühərrik arasındakı əsas fərqlər nədir? Yəni insanlar bu fərqi bilməlidir ki, avtomobil seçəndə də bu fərqə görə avtomobil seçsin. Əvvəla salam, bütün bizi izləyənlərin hamısına salam veririk. Dizellə benzinin fərqi odur ki, əvvəla belə deyim, bizim bəzi insanların beynində yerləşib ki, dizel yanacağı az işlədir, benzin çox işlədir. Ona görə çox vaxtı dizelə üstünlük göstərirlər. Dizel mühərrikləri alırlar. Amma dizel mühərrikləri alanda da birinci fikirləşmək lazımdır ki, onların detalları barədə, belə deyim, qiymətləri barədə. Bahalığı. Baha, ucuz barədə, bəli. Dizeldə elə detal var ki, məsələn, bugünkü gündə onu bəzi dizel sürənlər heç ala da bilmirlər. Çox bahadır. Bəli. Üst tuturlar ikinci əl zapçasına, detalına. Ölxanalara. Ölxanalara, bəli, ölxanalara gelirlər. Nə tapsalar. Nə tapsalar. O da ölxanada olan detallar da bilmirsiniz, kimsə sürdüyü detaldır. Uzun müddətdə sürüb, bugünkü gündə maşını sökülür və detal satılır. O da alınandan sonra bilmirsiniz, işləyir, işləmir. Düzdür. İkinci növbədə odur ki, məsələn, gedirsən təzə zapçası almağa da, detal almağa. Təzə detalda belə bir şey var ki, qarantiya söhbəti var. Məsələn, bəzi avto ehtiyac hissələri qarantiya verir, detala, bəziləri vermir. O detala, məsələn, qarantiya verənlərin çoxu orijinal detallara qarantiya verirlər. Məsələn, amma dublikat detallara heç kim qarantiya vermir. Təbii ki. Qorxurlar da, yəni o riskə heç kim girmək istəmir. Heç kim girmək istəmir. Çünki o dizeldə tez xarab olur, tez sıradan çıxır. Orijinal olmayanlar dizeldə daha tez sıradan çıxır. Bəli. Benzinlidə yox amma. Benzinlə 100 minə o detal sıradan çıxırsa, dizeldə 50 minə, 30 minə sıradan çıxır. Çünki dizeldə partlayışla xodlanan maşındır, yüksək təzyiqdə işləyən maşındır. Qızma temperaturu çox olur. Mən bu gün gedirəm dizel bir avtomobil almağa. Benzin alsam dizeldən nə fərqi hiss Yəni dizel alsam mənim daha çox xərcim çıxacaq, yoxsa benzin alsam daha çox xərcim çıxacaq. Bax bunlar maraqlı gəlir. Birinci növbədə maşın almağa seçim gedəndə hər hansısa bir müştərinin bir usta tanış olmalıdır. Mütləq usta ilə. Bəli, mütləq. Necə ki, belə deyim, hər hansısa bir yerin ağrıyır, gedirsiniz həkimə, həkim sizə məsləhət verir ki, bunu bir yerin ağrıyır, belə. Maşında da hər hansısa bir maşın seçimi gedəndə usta tapmaq lazımdır. Məsləhətdir, usta seçmək lazımdır. Usta ilə yaxınlaşmaq lazımdır maşına. Çünki axı siz aldığınız maşın ikinci əl maşındır. O maşının problemləri də ola bilər, alandan sonra bir başqa problem də çıxa bilər. Ona görə düzgün seçim eləmək lazımdır. Düzgün seçim etməkdən ötəri birinci düzgün usta seçmək lazımdır. Usta baxandan sonra hər hansısa bir detalında problem varsa deməlidir. Onların hamısını qeyd eləməlidir. O maşını alım, yoxsa almayım. Bəs belə deyək də, neçə ildir bu sahədəsiz? Bu günə qədər sizin qarşılaşdığınız ən bahalı benzin mühərrikdə nasazlıq nə olub? Benzində kalenval deyilən bir hissə var, o bahadır. Dizeldə qalovka deyilən bir hissə var, o bahadır. Təxminən neçə olur? Məsələn, deyim də, qalovka 1000 manat civarındadır. Təzəsi də yəni olur. Deyil. İşte hələ ikinci əli. Bəli. Onda təzəsi neçədir onun? Təzəsi olar harasa 2000-2500 manat arasında. Bu sırf benzin üçün dediniz də bu? Yoxsa dizel də? Dizel üçün deyirəm. Bəs benzin üçün? Benzinin qalovkası isə 500-700 arası. Onda belə çıxır ki, benzin daha ucuzdur. Məsləhət bilərdim, bəli. Benzin daha ucuzdur. Bəli. Sözünüz avtomobil olaraq benzin sürürsünüz, dizel? Benzin sürürəm. Benzin. Hansı modeldir? Nissan modeli. Benzin mühərrikində ən çox nə problem çıxarır maşınınız? Ən çox problem çıxır sep dəyişilmə. 100 mindən bir sepi dəyişilməlidir. Sırf benzində. Fərqi yoxdur, benzin dizel. 100-150 min. Belə deyək də, benzində turbo yoxsa sadə motor hansı məsləhət görürsünüz? Məsləhət sadəni bilərdim. Çünki sadədə farsuka sistemi də sadə gedir. Həm 92 benzin yanacaq vurub sürmək olur. Amma turbo modellərdə benzində məcbursan ki 95 benzin vurasın. 95. Bəli. Çünki 92 vurduqca problemlər daha da çoxalır. Müəyyən vaxtdan sonra YG sistemi, MAP sistemi, farsunkaların sıradan çıxma problemləri olur. Bəs dizel mühərriklə benzin mühərrikin qulluğu da, yəni ona qulluq deyək də bir növdə, eynidir. Yəni sırf məsələn biz elə bir şey var ki, benzində mütləq buna diqqət eləməliyik, amma dizeldə bu belə deyil. Yəni bunları baxmaq, qulluq eləmək eynidir, yoxsa fərqlər var arada sizcə? Fərqləri budur ki, birinci növbədə düzgün detal, avtodetal seçmək lazımdır, zapçası. Düzgün yağ dökmək lazımdır. Hansı maşının öz yağı.
Məsələn, belə deyim də 5.30-a, 5.40-a, 0.20, 0.30 Bu dedikləriniz dizel üçündür yoxsa? fərqi yoxdur, dizel, benzin. O yağları düzgün seçmək lazımdır. Proyektə görə. Maşın var ki, 100 min gedir usta yanına, başı çıxmır, götürür 10-40 yağ tökür, 15-40 yağ tökür. Bu da get-gedə maşınlarda problem yaradır. Ona görə gərək birinci düzgün yağ seçimi eləmək lazımdır. Bəs desəm ki, usta mən dizel avtomobil almaq istəyirəm. Bir büdcə bilmirəm də təxminən deyə bir 10-15 min arası büdcəm var. Hansı üç avtomobili mənə məsləhət görərsiniz məsələn? Birinci məsləhət bilərdim dizellərdən Hyundai modeli. Hyundai. Bəli. 2 motor, 2 motor. sep motor Hyundai'ları məsləhət bilərəm, dizel. Götürəndə modellər çoxdur. Sizin sevdiyiniz də konkret. Qiymətə uyğun. Qiymət yaxşı, biraz artıraq. Qiymət Yaxşı deyə qiymət limitimiz yoxdur da yəni. Qiymət limiti yoxdursa BMW modeli, 3 motor dizel məsləhət bilərdim. Hə. Bir dənə də desəz başqa. Mercedes məsləhət görmürsünüz yoxdur? Mercedes bilərdim, 646. O məsləhət görürsünüz. Bəli. Yaxşı, bəs eyni sualı benzin üçün versəm sizə, benzin üçün soruşsam. Benzin üçün 2 motor Hyundai modeli, sonra 2.5 Nissan, 111 motor Mercedes. Sizə heç olub ki, məsələn, indi tez-tez yanınızda sizin avtomobil sahibləri gəlir də. Məsələn, bir mühərrikdə olan bu dizel mühərriklə benzin fərqi yoxdur da. Elə bir problem olub ki, onu müəyyən eləməkdə çox çətinlik çəkmisiniz. Yəni maraqlı bir hadisə gəlir bir başınıza. Yəni heç kimin ağlına gəlməz ki, dizel mühərrikdə belə bir problem yaranar, amma həmin şəxsin, həmin müştərinin başına gəlir və yaxud da benzində maraqlı bir hadisəmi, başınıza gələn belə bir şey olubmu ki, yəni bu da ola bilər əslində, amma mən bunu gözləmirdim. Yaxud da bu problemin olacağı çətin gəldi mənə. Bax, belə bir şey heç rastlaşmısınız olur. Əlbəttə ki, olur. Hər Məsələn, bir sahədə olur. Hər bir sahədə adam başına belə hadisələr çox gəlir. Maşın var ki, gəlib, deyir maşın getmir, düzgün işə düşmür, Kodlanmır da heç. kodlanmır. Biz birinci növbədə düşmüşük, motora baxmışıq, elektronikaya baxmışıq, kompüter eləmişik. Axırda problemi çıxıb ki, bakında su var. Xəbər necə o sonra necə girib? Su o girir, belə deyim də, yanacağın tərkibində olan bilirsən su olur. Bu dizel olur yoxsa dizeldə? Dizeldən, bəli. Onda o yanacaq doldurma məntəqəsində dolduranda Bəli, o içində su olur. Olur, bəli. Çünki bugünkü hamı da deyə bilər ki, dizel sürənlər bilirlər ki, dizelin tərkibində su var. Yəni bu sonradan əlavə olunur yoxsa? Yox, sonradan deyəndə ki, o indi onu Olur da amma necəsə olur ha. Bəli, Bəs yaxşı deyək ki, bu siz necə müəyyən elədiniz ki, onun bakında yanacaq içərisində su var? Yəni o müəyyən eləməyin bir yolu var, yəni. Bəli. Necə məsələn? Necə Belə deyim də, yanacaq nasosunun içində bax belə deyək. Parçınkaları sökürük, baxırıq içində Su var. dənəcəklər olur, bəli. Müəyyən etməkdən ötəri bakı açırıq. Orada tam məlum olunur ki, Bu şəxs neçə müddətdə elə sürürmüş avtomobili, xəbəri yoxmuş. o illərlə yığılan bir şeydir. Məsələn, Hə, illərlə yox. Təxmini bir neçə litr su çıxdı onun içindən? 2-3 litr Litr çıxdı. deyəndə orada 1 litr də kifayətdir. Doğrudan. İndi o həmin içindən 1 litrə yaxın su çıxdı da. Çıxır. O su da maşını xarab edir. Bəzi detallarını xarab edir. Sıradan çıxarır. Birinci nasosun, yanacaq nasosun, sonra farsınkaların davlenə deyilən datçika. O datçika sıradan çıxardır. Bəs belə bir şey də soruşum da, bu dizel mühərrikin alışması ilə benzin mühərrikin alışması arasında fərq nədir? Yəni bunların işləmə mexanizmi fərqləri nədir? Fərqləri odur ki, dizeldə şamlar. Çox adam alışdırma şamasında bilmir. Alışdırıcı şam deyir, çox adam sveça deyir. Şamlar nəticəsində dizel işə düşür. Şam qızır porşunun baş tərəfində. Benzində isə sveçlar iskra verir. Onların fərqi odur ki, belə deyim də, hər 40 mindən bir, 50 mindən bir benzin modelinə sveçlar dəyişilməlidir. Şamlar isə 100-150 mindən bir Mütləq dəyişilməlidir. Dizellərdə. Bəs o yağların fərqi varmı? Yəni belə deyək, dizel mühərrikdəki yağla benzin mühərrik yağın fərqi varmı? Onları və yaxud da bir-birini əvəz eləyə bilər. Məsələn, mən dizel mühərrikə benzin üçün olan yağ tökə bilərəm. Yəni bu Əslində belə deyim də, benzinə dizelin yağını tökmək olar. benzinə dizelin yağını tökmək, Bəli, amma bəli. dizelə benzin yağını tökmək olmaz. Məsləhət bilməz. Nasazlıq yaradır, orada problem yaradır. Belə problem yaranır ki, dizelin yağı daha yağlıdır, daha kükürtlüdür, daha keyfiyyətlidir. Demirəm benzində keyfiyyətsizlik yox. Amma belə deyim də, dizelin yağın elə dizeldə qalsa daha yaxşı olar. Benzinlə yağı benzində. Ümumiyyətlə mühərrikin yağının dəyişməsi də o dizel üçün də fərqlidir, benzin üçün də fərqlidir, kilometraj məsələsi. Yoxsa avtomobilin modelinə görə bu dəyişir? Yox, modelə görə deyil. Sadəcə belə deyim də, kilometraj söhbət deyilir. 5000-dən bir məsələn beynimizə salınıb ki, bu yağ dəyişildi, 5000-dən sonra dəyişilməlidir. Dizeldə Dizel, benzin fərqi yoxdur. ikisində də eyni. Bəli. Heç bir fərqi yoxdur da onunla Fərqi belə. yoxdur.
Sadəcə burada fərq budur ki, Bakıda probkalar çox olduğuna görə, Probkada qaldınız ya. probkada qaldıqca da o yağın prospektinə gedir. Keyfiyyəti Ola öyle. bilsin ki, 5000-də siz probkada qalarsınız gün ərzində saatlarla, daha çox sürürlər. Yağın keyfiyyəti ölər, amma baxarsınız ki, probek 5000-dir, deyərsiniz ki, 5000-də yağ niyə xarab oldu? Amma düşünmək lazım ki, gününə probkada 2 saat qalmaqla 150-200 kilometrdə belə probektin üstə gəlmək lazımdır. İlk avtomobil almaq, özümə birinci dəfə avtomobil almağa ilk avtomobilim olacaq. Bu da məncə izləyicilərin marağıdır. İlk avtomobil olaraq benzin almalıyam yoxsa dizel? Məsləhət bilərəm ki, benzin alırsınız. Niyə? Çünki benzin alarsan biraz avtomobildən daha başınız çıxar, daha hər şey əlverişli olar. Dizel alsanız biraz yorarsınız, yorucu olur. İlk avtomobil olaraq Bəli. dizel yorar. Yəni yoran nə olar da? Yəni orada detalların bahalığı mı, tez sıradan çıxmağı mı nə yorar? Tez sıradan çıxmağı və ya detalın baha olması. Bir də ki, dizel mühərrik elə bir şeydir ki, gərək onu biraz sərişdən çox alın. Təcrübən çox Təcrübə, var. bəli. Ən önəmli təcrübədir. Aydındır. Mən bugünkü gündə məsləhət bilərəm ki, benzin alasınız. İlk avtomobil olaraq, amma ikincisində, üçüncüsündə dizel keçə bilər ya. Bəli. Orada Bəs ömrümüzün axırına qədər, yəni deyək ki, keçdi, bitdi, artıq biz praktika qazandıq avtomobil. Bəli. Ömrümüzün axırına qədər dizel sürər yoxsa benzin? Nə siz olsanız ömrümüzün axırına qədər dizel sürərdiniz yoxsa benzin? mən əslində maşın sürmək istəmirəm. Bu şəhərdə heç kim istəmir probkada. Probkada maşın sürmək istəmirəm. Bəs nə olar? Yəni deyək ki, probkasız bir yerdəsiz də deyək. Ömrünüzün axırına qədər dizel yoxsa benzin? Belə deyim də, mənim əgər gəliş iş yerimə, gəliş nöqtəm uzaqdırsa, dizel götürüb sürərdim əslində. Sərfiyyatına görə. Bəli, sərfiyyatına görə düzdür. Detalları fikirləşib götürərdim. Amma əgər yaxındırsa iş yerimə, gün ərzində 20-30 kilometr gəlib gedirəmsə iş yerimə, benzin alardım. Benzin alardınız. Son olaraq avtomobil idarə edənlərə burada sırf mövzu dizel, benzin deyil. Nə məsləhət verərdiniz avtomobillərin mühərriklərinin gec sıradan çıxması üçün? Onlara nə fikir, qısa bir məsləhət, neçə ilin təcrübəsi olaraq nə məsləhət verə bilərsiniz ki, avtomobillərindəki o problemləri vaxtından əvvəl aşkar eləsinlər və yaxud heç başlarına bir problem gəlməsin? Nə deyə bilərsiniz? Mən həmişə öz müştərilərimə də demişəm, bilirlər. Məsləhətim odur ki, birinci növbədə düzgün usta seçmək, düzgün detal seçmək, bir ustaya göstərmək lazım maşını. Fərqi yoxdur, ya mənə, ya sizə, ya qeyrisinə. Avtomobil bir ustası. Bəli. Bir ustası. Yəni mühərrik ustası mənəmsə mənə mühərrikin göstərsin. Siz işdə Amma olmasanız mən necə mühərrik olacaq? ustası. Mən mühərrik ustasıyam. Mühərrikim mənə göstərir. Maşının lamıçkası yanmır. Ay usta, bu lamıçkanı da dəyiş eləməsin. Ustanın öz peşəsi var. İllərlə o usta məsələn belə deyim də elektrikdir. İllərlə bütün işin qurub elektrik üzərində. Düzdürmü? Mən onun işinə girirəmsə, o ki birinci növbədə düzgün eləmirəm. Çünki mənim sahəm deyil. Görəcəm, o işi görəcəm. Düz olmamalı ki, o gələcək göstərəcək. Yolda qalacaq, maşın pajar eləyəcək. İnşallah ki, heç kim də yolda qalmaz. Hərə öz işini görsə daha məsləhətli olar. İnşallah ki. Məsləhətim bu olar. Düzgün yağ seçsinlər, düzgün benzin seçsinlər. Maşınlar əgər qızma ilə üz-üzə gəlirsə maşını çalışsınlar, söndürsünlər, sürməsinlər. Məsələn, sürüm 10 metrə, 20 metrə çatıram mənzil başına, orada söndürərəm olmasın. Həmişə də onu demişəm ki, yəni priborda olan, belə deyim də, monitorda olan hər bir aşıqıya nəzər mütləq diqqət eləsin. Bəli. Onlar boş yerə qoymayıb. Hər hansı bir orada znak yanırsa, demək Mən görmüşəm heç fikir, işıq yanır orada, sürüdə heç olmaz, yanır da heç olmaz deyil də. Onu çox görmüşəm. Onu orada zabot yəqin. Ya da nəsə fikirləşib qoyub onu ora. Heç olmaz deyilən bir şey yoxdur. Əgər orada yanırsa, demək problem Var. olacaq. Var və yaxud da ki, olacaq. 1 dəqiqə ola bilər, 5 saniyə ola bilər, 1 saat ola bilər. Düzdür. Belə, bugünkü mövzumuz dizel yoxsa benzin mühərrikləri idi. İnanıram ki, bəzi sualların cavabını tapdınız. Əgər sizi maraqlandıran başqa suallar varsa, bu videonun şərh bölməsində yazın. Biz növbəti videolarımızda bunu cavablandırarıq. Bizi izləmədə qalın. Bizim kanalımıza abunə olmağı unutmayın. Hələlik biz sizlə sağollaşırıq. Növbəti verilişlərdə növbəti mövzular və növbəti ustalarla görüşənədək. Usta, buyur. Mən də çox sağ olun deyirəm birinci sizə. Məni dəvət eləmisiniz bura. Biz də təşəkkür edirik gəlmisiniz. Kameraman arxasında olan qardaşlara təşəkkür edirəm. Əziyyət çəkir. Sağ olun. Növbəti videolarda görüşərik. Çox sağ olun.